Salam. Mən Əsgərov Rəşad, Cəlilabad sakini. Deməli 11 yanvarda mən öz şəxsi maşınımla, Kamazımla peyin gətirərkən öz səyahətimə Şükürlü kəndində məni Ağ Neyvə Şevrali 032 nömrəyi ilə şöbənin, Cəlilabad rayonu şöbəsinin maşınına məni saxlatdırdılar. Saxlatdırdı, özün əməliyyatçı təqdim elədi, Elnur adlı şəxs. Soruşdu ki, nədir? Mən müraciət elədim, belə dedim ki, peyindir, öz həyatımı aparıram. Nəsə dedi, yox, torpaqdır, nə, bunun cərməsi mümkün deyil. Bunun cərməsi 600 manatdan 3000 qədərdir. Çox danışdım, belə dedi, yox, orada gedəcəyəm, ekspert olacaq, nə olacaq, nə isə danışdım məndən, pul çox isə, 600 manat, sonra nə isə 400 manata razılaşdıq, məni bıraxdılar 400 manata. 400 manat məndən pul aldı, bıraxdı. Sonra mən öyrəndim ki, bu polisa dəstəkdə işləyir, əynində cileti var idi, polis cileti. İndi də mən Cəlilabad şöbəsinə müraciət eləmişəm, Cəlilabad rayon prokuraturasına ərizə qoymuşam, hələ heç bir şey yoxdur. Deyirlər ki, mülki şəxsi biz ona hesab eləyə bilmərik. Nətər mülki şəxs ki, bu polis maşını ilə məni saxlatdırıb, əynində cilet, özünə polis işçisi, əməliyyatçısı təqdim edib. Sizdən xahiş edirəm, cənab Vilayət Eyvazov, cənab Mədəd Quliyev, sizdən xahiş edirəm ki, bu işə baxasız mənim dəyən ziyanı məni ödəsin. Verdiyim pulu qaytarılsın. Bu işi xahiş edirəm, öz nəzarətinizə götürəsiniz, bu işi ciddi məşğul olasınız. Çox sağ olun.